dəyəli izleyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız və yaxşı olmağınızdan əlavə eksis. Və bu gün dilə gələn tələbələr üçün 2 möhtəşəm saytı təqdim edəcəm. Deməli, bura istədiyiniz sözü yazırsınız. Məsələn, mən bura yazmaq istəyirəm. E, məsələn, bir söz götürürəm. A üzülü istəyirəm, üzür istəyirəm. Məsələn, bir söz götürürəm bura, məsələn, get felilə. Baxaq, aha. Bunu müxtəlif dillərdə bizə verir. Əsasən məsələn Azərbaycan dili də var, almaq, əldə etmək və ona yaxın sözləri götürür ə, və onları verir və ya həm də digər dillərdə, ərəb dilində, bu yaxda Danimarka dilində, ingilis dilində də o heç verir. Yəni müxtəlif dillərdə bunu təqdim edir. Baxın, aşağıda gedir, alman dilində də təqdim edir. Çox möhtəşəm bir saytdır. Yəni istədiyiniz sözü yazırsınız, bir çox dil öyrənən tələbələr, məsələn, iki dili eyni zamanda öyrənmək istəyən tələbələr çox xüsusilə olaraq bu faydalı. Növbəti saytımız isə bu saytdır və burada da mən istənilən bir sözü məsələn Azərbaycan dilinə yoxla, ingilis dilinə oxşarlığına baxa bilərəm. Baxa bilərik. Məsələn istənilən bir dil. Burada məsələn yenə də öyrənmək istəyənlər üçün çox vacib saytdır. Baxın, fikir verin Azərbaycan və ingilis dilinin oxşarlığı. Məsələn bəzən dil öyrənəndə həmişə tələbələrə deyirəm, deyirəm araşdırın, baxın görün nə qədər oxşarlıq var. Ə, yəni sözlərin yazılmasında, oxunuşunda eyni sözləri öyrənilin birinci. Ümumiyyətlə dil elə bir formatdır ki, o dildə müəyyən sözləri bildikdən sonra insanın özgüvəni yaranır. Baxın, bunları bilsəniz, belə saytlardan istifadə edərək daha rahat şəkildə öyrənə biləcəksiniz. Saytları isə aşağı yerləşdirəcəm. Uğurlar.